Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycanda gənc müğənninin ölüm xəbəri hər kəsi üzünə boğub. Oxu24.com milli azı istinadən xəbər verir ki, yeni ulduz müsabiqəsindən tanınan İlham qəfil ürək tutmasından dünyasını dəyişib. Qeyd edək ki, 2 ay öncə İlhamın atası dünyasını dəyişmişdi.